Stenokardiya ürəyin işemik xəstəliyidir. Yəni, ürəyin oksigenə olan tələbatı ilə təchizatı arasında tarazlığın pozulmasıdır və bu özünü ağrı sindromu ilə göstərir. Stenokardiyanın əsas səbəbi ürəyin qidalandıran koronar damarların aterosklerotik daralmasıdır. Aterosklerotik daralmadan başqa, həmçinin koronar damarların spazmı da stenokardiya tutmalarına səbəb olur. Aterosklerotik zədələnmə olmadan da bəzi xəstəliklər, məsələn, arterial hipertoniya, aortal stenoz, hipertrofik kardiomiopatiya və bu kimi xəstəliklər ateroskleroz prosesi olmadan da stenokardiya tutmaları verə bilər. Stenokardiyanın klinik simptomları əsasən özünü ağrı ilə büruzə verir. Xəstədə fiziki hərəkət zamanı, fiziki yükləmə zamanı döş qəfəsində, döş sümüyü arxasında sıxıcı, yandırıcı, göynədici ağrılar əmələ gəlir. Bu ağrılar sol tərəfdən sol qola, sol çiyinə, sol kürək nahiyəsinə, sol çənəyə ötürülə bilər. Ağrılar fiziki aktivliyin davam etmə müddətindən, şiddətindən, ağırlığından birbaşa asılıdır. Fiziki aktivliyi dayandırdıqda, pasiyent dayandıqda, sakit vəziyyətdə oturduqda bir müddət sonra ağrılar keçir. Ağrı sindromundan başqa əsasən təng nəfəslik, ürəkdə çırpınma hissi, baş ərlənmə, ürək nahiyəsində sıxılma hissi kimi də özünü göstərə bilər. Tez-tez təkrarlanan stenokardiya tutmaları baş verərsə, bu miokard infarktı ilə nəticələnə bilər. Stenokardiyanın diaqnostikası əsasən xəstənin şikayətləri əsasında qoyulur. Bundan başqa həmçinin xəstənin elektrokardiografik, exokardiografik müayinələri mütləq aparılmalıdır. Xəstədən ətraflı anamnez toplanması çox vacibdir. Stenokardiyanın diaqnostikasında qızıl standart müayinə metodu treadmill test, yəni fiziki yüklənmə sınağı hesab olunur. Fiziki yüklənmə sınağının nəticəsinə əsasən xəstədə damar daralmasının olub-olmamasına qərar verilir və lazım olduqda xəstə koronar angiografiyaya yönləndirilir. Stenokardiyanın müalicəsi pasiyentin həkimə nə qədər tez müraciət etməsindən çox asılıdır. Nə qədər tez həkimə müraciət olunarsa, stenokardiyanın müalicəsi bir o qədər uğurlu olar. Və bu xəstəliyin müalicəsi gələcəkdə miokard infarktının qarşısını almağa bizə imkan yaradır. Stenokardiyanın müalicəsi uzun müddətli, mütləq həkim nəzarəti, ciddi həkim nəzarəti altında və dərmanların medikamentoz müalicənin ciddi qəbulu ilə aparılmalıdır. Stenokardiyanın müalicəsində dərman müalicəsindən başqa eyni zamanda pasiyentin həyat tərzinin dəyişdirilməsi də xüsusi önəm daşıyır. Yəni, xəstənin fiziki aktivliyini azaltması, stenokardiya tutmalarını yarada biləcək səbəbləri aradan qaldırması çox önəmlidir. Bundan başqa, xüsusi risk qrupunda olan xəstələr həmin risk faktorlarını aradan qaldırmağa çalışmalıdırlar. Məsələn, siqaret çəkən pasiyent siqaretdən mütləq imtina etməlidir. Şəkərli diabeti olan xəstələr şəkərli diabeti mütləq nəzarət altında saxlamalıdır. Yüksək təzikdən əziyyət çəkən xəstələr təziqi həkim nəzarəti altında dərman müalicəsi ilə kontrolda saxlamalıdır. Bundan başqa, yüksək bədən çəkisi özü də stenokardiya tutmalarının əmələ gəlməsinə və eyni zamanda şəkərli diabet xəstələrində, hipertoniyalı xəstələrdə ağır risk faktoru sayılır. Ona görə bu, həyat tərzinin, yaşam tərzinin dəyişdirilməsi stenokardiyanın müalicəsinin nə dərəcədə effektli olacağını proqnozlaşdırır. Stenokardiyanın profilaktikası aterosklerozun profilaktikasına əsaslanır. Burada müəyyən risk qrupuna aid olan insanlar bu risk faktorlarını aradan qaldırmağa çalışmalıdırlar. Aterosklerozun profilaktikası bilirik ki, fiziki hərəkətin artırılması, bədən çəkisinin azaldılması, təzyiqin və şəkərin tənzimlənməsinə əsaslanır. Stenokardiyanın profilaktikası və proqnozu nə dərəcədə həkimə ilkin etapda müraciət etmədən çox asılıdır. Ona görə də özünüzdə stenokardiya simptomlarını hiss etdikdə, hər hansı bir narahatlıq, kiçik bir şikayətlər olduqda belə mütləq həkimə müraciət etmək və vaxtında düzgün müalicəyə başlamaq lazımdır.